İrlandiyalı tarihçi Patrick Walsh, Amerika Birleşmiş Ştatları prezidenti Joe Biden'in qondarma erməni soyqırımının tanıması ilə bağlı açıqlama verib. O, bununla bağlı Real TV-yə danışıb. İlk növbədə bildirmək istəyirəm ki, soyqırımı mövzusunda söyləməyimiz lazım olan ilk şey soyqırımın qanuni bir termin olmasıdır. Başqa sözlə desək, soyqırımın olub-olmadığını beynəlxalq məhkəmə müəyyənləşdirməlidir. Bu, siyasi məsələ deyil, bu, beynəlxalq hüquq məsələsidir. Göründüyü kimi erməni tarixçiləri 1915-ci ildə Anadolu'da baş verən hadisələri soyqırım kimi qələmə verir. Ancaq bilirsiniz ki, digər erməni olmayan tarixçilər bu qondarma soyqırımı qəbul etmir. Ümumiyyətlə, Osmanlı hökuməti dövründə hər hansı bir soyqırımın olduğunu göstərən heç bir dəlil yoxdur. Türk dövləti erməni üsyançılarına qarşı köçürülmə qərarını alarkən üsyana qoşulmayan, asayişi pozmayan əhaliyə qarşı yerlərdə heç bir tədbirə ehtiyac görməmişdi. Deməli, qondarma erməni soyqırımına dair heç bir dəlil yoxdur. Ermənilər bu soyqırımın tanınması üçün siyasi yollara əl atır. Bu təkliflərə səs verən qurumlara və ölkələrə nəzər salsanız, onların böyük erməni diasporunun təsiri altında olduğunu görəcəksiniz. And that essentially is what happened in 1915. Prezident Biden'ın soyqırım sözünü istifadə etməsi şübhəsiz ki, ABŞ-Türkiyə münasibətlərində dönüş nöqtəsi olacaq. Bu açıqlamadan sonra Türkiyənin ABŞ-la eyni münasibətdə olması çox çətin olacaq. Türkiyə Birləşmiş Millətlər Təşkilatının və NATO-nun güclü müttəfiqidir. Son 10 illərdə baş verənlər ABŞ və Türkiyə arasındakı münasibətin yadlaşmasına gətirib çıxarıb və münasibətlər bir neçə səbəbdən pisləşir. Buna görə bunun ABŞ-Türkiyə münasibətlərinə daha çox zərər verəcəyini düşünürəm. Joe Biden'dan öncəki prezidentlər Reagan, Clinton, Bush və Obama erməni diasporuna bununla bağlı vədlər veriblər. Ancaq onlar prezident olduqları zaman məsələ barədə sadəcə açıqlama verirdilər. Onlar siyasət, daxili siyasət və dövlətçilik arasındakı fərqi görə bilirdilər. Görünür ki, Joe Biden bu fərqi vacib hesab etmir. Yəqin ki, bunun bir sıra səbəbləri var. Bilirsiniz, son 10 ildə ABŞ-Türkiyə münasibətləri, xüsusən də Türkiyənin Rusiyanın hava hücumundan müdafiə sistemlərini satın alması ilə əlaqəli olaraq hər iki dövlət arasında diplomatik gərginlik artmışdı. Türkiyə özünü müdafiə etməli idi, çünki Amerika Birləşmiş Ştatları tələb olunan silah sistemlərini satmayacaqdı. Yəni, bu münasibətlərin pisləşməsi fonunda bir amildi. Joe Biden anti-Türk mövqeyə sahibdir. Daha əvvəllərdə o, Türkiyə əleyhinə fikirlər səsləndirib. Deməli, o, uzun müddətdir Türkiyəni sevmir və bu dövlətə nifrət edir. Donald Trump isə məsələyə bir o qədər də müdaxilə etmirdi. Düşünürəm ki, Prezident Joe Biden bu bəyanatı verərək Türkiyəni qorxuda biləcəyini fikirləşir. Lakin bu çox yanlış siyasətdir və şübhəsiz ki, ABŞ və onun müttəfiqləri NATO və ya BMT üçün yaxşı nəticələr verməyəcək. Nəticələrin necə olacağını yaxın gələcəkdə görəcəyik. Mənim fikrimcə, bu kifayət qədər düşünülməmiş bir qərardır. NATO və Birləşmiş Millətlər Təşkilatının bu məsələyə reaksiyası necə olacaq? Yəqin ki, Türkiyəyə bu yöndə böyük dəstək olmayacaq. Düşünürəm ki, hər iki qurum Bidenin bu açıqlamasından narahatdır. What will happen, I think, is there will be considerable worry behind the scenes, however. Bu böyük ehtimalla erməniləri qonşuları ilə dinc barışıq prosesinə girməkdən də çəkindirəcək və bu eyni zamanda regionda dağıdıcı erməni millətçiliyinin güclənməsinə səbəb olacaq. Ermənilər bir çox digər ölkələrə sözdə soyqırım iddialarını qəbul etdirmək üçün təzyiq göstərəcəkdir. Həmçinin bu bir çox hökumət və ölkələr üçün də ciddi çətinliklər yaradacaq.